Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 11.00 olan Raxloşu efirdədir. Studiyada Leyla Kibarovadır. Nika Melyanın deputat toxunulmazlığının götürülməsi məsələsi ilə əlaqədar prosedur və hüquq komitələrinin birləşmiş iclasında qanunvericilərin suallarını prokuror cavablandırır. Parlament əksəriyyətinin mövqeyi məlumdur. Onların qiymətləndirməsinə görə qanun qarşısında hər kəs bərabərdir. Paralel olaraq parlament yaxınlığında iki aksiya keçirilir. Aksiyanın biri Avropalı Gürcüstan Partiyasının Gənclər Təşkilatının üzvləri tərəfindən idarə olunur. İkinci aksiyanı isə seçimi qoru. Təşkilatda nümayəndələri keçirirlər. Aksiya səhər saatlarında başlayıb və polislərlə kiçik qarşı durmada yaşanıb. Nika Melyanın vəkilləri də qanunverici orqan yaxınlığında idilər. Onlar parlamentə daxil olmaq və iclasda iştirak etmək istəsələr də bunun üçün onlara imkan verilməyib. Xalq müdafiəçisi parlamentə müraciət edərək Nikanor Melyaya yönəlik həbs qətimkan tədbirinin istifadəsi ilə bağlı razılıq verməməyə çağırır. Ombudsman həmçinin baş prokurorluğa müraciət edərək əlindəki mövcud imkanlardan istifadə etməyə və qətimkan tədbirinin istifadəsi ilə bağlı qərara yenidən baxılmasına çağırır. Birləşmiş müxalifətdə Nika Melyan deputat toxunulmazlığının götürülməsi və onun mümkün həbsini siyasi motivli adlandırırlar. Gerçi partiyasının mövqeyi isə fərqlidir. Partiya Nika Melya məsələsini Mixail Saakaşvilinin oyunu kimi qiymətləndirir. Yaranmış siyasi vəziyyətdən irəli gələrək müxalifət ölkədə aksiyaların keçiriləcəyinin artıq anonsunu verib. Fevralın 25-də Tbilisi ilə yanaşı anti-işğal etiraz yürüyüşü Batumidə də keçiriləcək. Aksiya müxalifət partiyalarının təşkilatçılığı ilə planlaşdırılıb və yürüyüşdən Milli Hərəkatın, Avropalı Gürcüstanın, Lelonun, Quruculuq Strategiyasının Vahid, Gürcüstan və digər partiyaların nümayəndələri iştirak edəcəklər. Planın detallarına dair birgə bəyanat artıq verilib. Koronavirusa 740 yeni yoluxma hal və tədqiq olunan 20549 nəfər, dünyasını dəyişən 14 pasiyent və sağalan 496 nəfər. Virusun qeydə alınması müsbətlilik göstəricisi 3,6% təşkil edir. Son 7 günün göstəricisi isə 2,4%-dir. Bu vaxt üçün 242 nəfər karantin rejimindədir. 1848 nəfər pasiyent stasionarda, 230 nəfər isə kliniki mehmanxanada qalır. Açıq və qapalı məkanlarda maskanın taxılma müddəti uzadılır və qanun pozulması halında cərimələr sərtləşdirilir. Maska taxma 6 ay boyunca yenidən məcburi olacaq. İnzibati xətalar məcəlləsinə ediləcək dəyişikliklərə əsasən, açıq ictimai məkanda maska istifadə etmədiyi təqdirdə şəxs 20 lari miqdarında cərimələnəcək. İctimai nəqliyyat və taksi ilə yer dəyişmə zamanı maska taxma qaydasının təkrar pozulması halında isə 50 larlik cərimə tətbiq olunacaq. Əksəriyyət tərəfindən hazırlanan qanunvericilik dəyişiklikləri İnsan Haqlarının Müdafiəsi və Səhiyyə Komitələrinin birgə iclasına müzakirə edilib və dəstəklənib. Əmək təftiş aparatı Gürcüstan miqyasına monitoringi davam etdirir. Gündəlik olaraq müxtəlif obyektlərdə planlı yoxlamalar aparılır. Məhdudiyyətlərin növbəsi mərhələsi çərçivəsində yoxlanılan müəssisələrdə ciddi pozuntular qeydə alınmayıb. Sadəcə bir halda müəssisə işçilərin kifayət sayda test edilməməsinə görə cərimələnib. Pozuntular halında fiziki şəxs 2000 lari miqdarında, hüquqi şəxs isə 10.000 lari miqdarında cərimələnir. Bir gün ərzində koronavirus səbəbindən tətbiq edilmiş qaydaların pozulması ilə bağlı 873 hal aşkar edildi. 140 nəfər səhər 9-dan axşam 5-ə qədər hərəkət etdiyinə görə cərimələndi. Maskasız hərəkət etdiyinə görə 753 vətəndaş cərimələnib. Daxili İşlər Nazirliyi vətəndaşlar tətbiq olunan məhdudiyyətlərə riayət etməyə çağırmağa davam edir. Əks halda qanunla nəzərdə tutulmuş müvafiq tədbirlər tətbiq ediləcək. COVID-19-un yayılmasının qarşısını almaq üçün planlaşdırılan fəaliyyətlər Səhiyyə Naziri və Avropa Birliyi səfiri tərəfindən müzakirə edildi. Görüşdə Karl Hartzell peyvənd şirkətləri ilə danışıqlara getməyə hazır olduğunu bildirdi. Ekaterina Tkaradzenin sözlərinə görə artıq əlavə dozaların səfərbər edilməsi üçün danışıqlar aparılır. Karl Hartzell peyvəndə bağlı bütün proseslərin uğurlu olacağını ümid etdiyini bildirdi. Dünyada koronavirusa yoluxanların sayı 109 milyonu keçir. Virus 2.405.000 insanı ölümünə səbəb olub. Epidemiyanın episentri yenidən ABŞ-dır. Son 24 saat ərzində 528 nəfərin virusdan
Dünyasının değiştiği Brazilya'da da rekord kırıldı. Orta mektəblərdə təhsil prosesi martın 1-dən bərpa ediləcək. Çex Respublikasının ümumilikdə 18250 nəfər koronavirus nəticəsində dünyasını değişti. Yunanistan, Kipr və İsrail pasportu vətəndaşlar üçün 3 ölkə arasında səyahət müqavilələri imzaladılar. Ümumdünya Səhiyyə Təşkilatı AstraZeneca'ya fövqəldə hallarda peyvənddən istifadə etməyə icazə verdi. Bu da peyvəndi bütün dünyada paylanacağı və COVAX proqramına daxil olacağı deməkdir. Bu sizə 15.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 18.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.